Sülalədə pasteldə qoca kişə qədər gətirirlər ki, xeyir-duasız olmaz. Babasıdır, əhd eləyib ki, bunun 40 minə, nə bilim, romanda evi olsun. Bahalı evi alan insan, yəni o urivində olan insan gəlir, baxır. Zaten özü bahalıdır, ev bahalıdır. Zaten evə baxanda dəyərini anlayır, baxan kimi bilir. Çox danışmır, az danışır, qərarını verir, gedir. Ucuz ev satan, almaq istəyən bir adam bütün qohumları ilə gəlir, bütün sülalə ilə gəlir. Sülalədə pasteldə qoca kişə qədər gətirirlər ki, xeyir-duasız olmaz. Yəni anla ya, yanaşmalar var, ha, qınamıram, o, hörmət də edirəm, mən gördüyümü deyirəm. Sistemlə zadla gəlir qoca kişi, zad, nə babasıdır, əhd eləyib ki, bunun 40 minə, nə bilim, romanda evi olsun. Məsələn deyək də. Gəlirlər, gedirlər, danışıqlar aparırlar, gedirlər.